Çay rayonunda şəhid Fərid Zakiroğlu Mövsumovun anım günü qeyd olunub. Fərid Mövsumov 1987-ci il sentyabrın 19-unda Göyçay şəhərində anadan olub. Azərbaycan ordusunun əskəri olan Fərid Mövsumov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində savaşıb. Fərid Mövsumov oktyabrın 30-unda şəhid olub. Göyçay şəhərinin Şəhidlər Xiyabanında dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Fərid Mövsumov ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edildi. Ailə üzvləri bildirir ki, Fərid çox vətənpərvər, istiqanlı, ailəcanlı, vətənini çox sevən gənc idi. Onun ürəyi təmiz, insansevər, münasibətçil, zarafatçıl xarakterləri vardı. Heç vaxt heç kimin xətrinə dəyməzdi. Hamı onun xətrini çox istəyirdi. Müəllimləri, dostları onu çox sevirdi. O qarşısındakı insana həmişə hörmətlə yanaşırdı. Çalışırdı hamıya yardım etsin, süz sevər idi. Həmişə onunla fəxr edirik. Allah rəhmət eləsin. Etibar Bəşirov Göyçay naminə.